Balakəndə narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olan, əvvəllər də analoji əmələ görə məhkum olunan Elşad Mustafayev saxlanılıb. Axtarış zamanı ondan bükümlərdə 7 qram, avtomobilindən isə 144 qram heroin aşkarlanıb. Elşad Mustafayevin həmin narkotik vasitəni satış məqsədi ilə üzərində və avtomobilində daşıdığı məlum olub. Digər əməliyyat tədbirinin nəticəsində isə üzərində narkotik vasitə daşımaqda şübhəli bilinən Mahamlar kənd sakini İlkin Paraşov saxlanılıb.